Salam, xoş gördük, hörmətli izləyicilərimiz, bir daha sizləri Masazır qəsəbəsində gözəl satışa çıxan mənzilimizin təqdimatını edirəm sizlərə. İlk öncə mənzilimizin təqdimatı Qurban Bayramı gününə, Qurban Bayramı ərəfəsinə təsadüf olduğu üçün hər birinizi Azərbaycan xalqını, dünya müsəlmanları Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Evimiz Masazır qəsəbəsi Əli Vahid prospekti əsas yolun kənarında yerləşən qəsr yaşayış kompleksində yerləşir. 14 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Mənzilimiz 3 otağa düzəlmə mənzildir. Hörmətli izləyicilərimiz, gözəl görkəmi, gözəl təmir olunmuş, evro təmir olunmuş mənzil, 62 kvadrat, 3 otağa düzəlmə mənzil, qiymət 98 min manat. İlkin qiymət təbii ki, ilkin qiymətdir. Endirim olunacaq. Giriş hissəmiz, mənzilimizin giriş hissəsi görürsünüz necə gözəl dizayn olunubdur. Döşəmə, belə deyək, mətbəx hissə, sanitar qovşaqlar ayrı-ayrı olmaqla hər birinin döşəməsi yerdən isitmədir. Girişdə belə bir mətbəximiz var. Bina qazlı, qoşa liftli, kadrlarda görürsünüz. Qoşa liftli, qazlı binadır, böyük kompleksdir. Mətbəxin ayrı arasını bağlamaq da mümkündür. 2 yataq otağı, bir salon, sanitar qovşaq və hamam otağı ayrı-ayrı olmaqla 62 kvadrat mənzilimiz 3 otağa düzəlib. Evimizin salon hissəsi görürsünüz necə gözəl spot lampa, çilçıraq, dekor lampalar, TV stand dekor qoyulub, pərdələrimiz qoyulub, döşəmə gözəl stikli, laminat. Duz gölü panoramalı görürsünüz. Bax necə gözəllik var burada. Açıq havalı, təmiz havalı salon hissəmiz böyükdür. Haradasa 26 kvadrata yaxındır. Bax belə bu cür gözəl salonumuz. Giriş hissədə burada bir uşaq yataq otağı ayrılıbdır. Təmirlidir, evdə yaşayış olmayıb. Binada tam yaşayışlı binadır. Sakinlər üçün binanın həyətində gözəl şərait yaradılıb. Market, müxtəlif növ yaşayış obyektləri mövcuddur uşaqların oynaması üçün. Bu isə böyük yataq otağımız. Belə gözəl şəkildə pərdələr, çilçıraq, spot lampalar. Bax belə gözəllikdə mənzilimiz. Sanitar qovşaq və hamam otaqlarını da göstərim sizlərə. Bu isə evin 1 kvadratdan çox olan sanitar qovşaq hissəsidir. Təmirli vəziyyətdədir evimiz. Bu isə hamam otağımız 2 kvadrata yaxın, döşəmələri isitmə, bahalı asma tavan. 62 kvadrat, 14 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Belə deyək, 62 kvadrat, qiymət 98 min manat, real müştəri olsa endirim olunacaq 98 min manat. İlkin qiymət belə bu kvadratda, bu ölçüdə, bu proyektdə, bu otaqlarda belə qiymətə ev yoxdur burada. Sizlər üçün təqdim edirəm. Balkon hissəni də göstərim sizlərə. Bu da balkon hissəmiz, hörmətli izləyicilər. Qaz sayğacını görürsünüz. Qazı qoşduqdan sonra rahat istifadə edə bilirsiniz. Kombi sistemimiz burada yerləşir. Balkonun görürsünüz, trapı da var, metal da vurulub. Bu da Masazıran Duz Gölünün gözəlliyi, necə açıq havalı. Buradan Novxanı, Saray, bir qədər hissələri də, kənd qəsəbələri də görsənir. Bunun havası nəyə desən, gözəlliyi nəyə desən, panoraması nəyə desən dəyər. Yenə xatırladım, Masazır qəsəbəsi, qəsr yaşayış kompleksi, əsas prospekt yolunun üstü, binanın altı Bravo Market, 14 mərtəbəli binanın 11-ci mərtəbəsi. Qazlı liftli binadır, öyle 2 lifti var, həm sərnişin, həm yük daşıma fəaliyyəti göstərir. Qiymət 98 min manat, ilkin qiymət, müştərilərə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.